Şagirdlərin və yaxud da müəllimlərin istifadəçi adı və ya şifrəni bərpa etmək üçün virtual.edu.az saytına daxil olun. Səhifənin nisbətən aşağı hissəsində şagirdlər üçün, daha sonra müəllimlər üçün istifadəçi adı və şifrəni bərpası bölmələri var. Şagirdin şəxsiyyət vəsiqəsindəki fərdi identifikasiya nömrəsi, yəni FIN kod, eləcə də şagirdin doğum tarixini daxil et və davam et düyməsinə bas. Daha sonra pəncərədə belə bir çəhrə rəngli düzbucaqlı şəklində məlumat lövhəsi görsənər. Məlumat lövhəsində deyilir, hörmətli istifadəçi, təqdim etdiyiniz FIN artıq qeydiyyatdan keçib, sizin istifadəçi adınız göstərilir, eləcə də şifrənizi unutmuşsunuzsa, şifrəni bərpa et düyməsini sıxaraq şifrənizi yeniləyə bilərsiniz. Beləliklə, FIN kod və tarixi daxil etdikdən sonra biz artıq istifadəçi adımızı əldə etmiş oluruq. İstifadəçi adımız 7 rəqəm @student.edu.az şəklində qeyd olunur. Student.edu.az buradakı o 7 rəqəm bizim üçün UTIS kodudur. Məktəbdə şagirdlər və yaxud da müəllimlər üçün təyin olunmuş UTIS kodu adlanır. Şifrəni bərpa et düyməsini bastıqda belə bir pəncərə açılır. Bu pəncərədə UTIS hissəsinə həmin 7 rəqəmi daxil edin. Sadəcə həmin 7 rəqəm. Daha sonra yenidən FIN kodu əlavə edin. Doğum tarixini daxil edin. Təhlükəsizlik kodu, əgər oxunmasa yenilə düyməsinə basa bilərsiniz. (33.46) Davam et. FIN kodda nə isə doğru qeyd olunmamışdır. Səhvi düzəldək. Yenidən yoxlayaq. Təhlükəsizlik kodunu yenə daxil edək. Növbəti səhifədə artıq yeni şifrə daxil etmək üçün parol və parolun təkrarı sahələri ayrılır. Bu hissədən artıq parolu daxil edə bilərik. Parolu daxil edərkən başlıq hərfi böyük olmaq şərti ilə, səkin simvoldan çox olmaqla parol təyin etmək olar. Yaxşı olar ki, parolu təyin edərkən şagirdin adı və yaxud da təvəllüdü daxil olunmaqla parol və ya şifrə təyin olunsay, daha yadda qalan olar. Parol təyin edək. Başlıq hərfini böyük yazmaqla. İstifadəçi adınız və yaxud da şifrəniz bir saat ərzində yenilənəcəkdir adlı belə bir məlumat pəncərəsi açılır. Bir saatdan tez də artıq həmin səhifəyə daxil olmaq artıq mümkün olacaq.